Akşamınız hayır kızlar. Ne yiyeceğiz Akşamınız hayır. Sabitka'ya salamlar Türkiye'ye. Çok özlemişim, darıkmışam. Gelen gibi sizin yanınızdayım. Mütlece sizin o mucizevi saç bakımlarından bu defa faydalanacağım. Çok sağ olun. Salam. Pervane Mahmudova, eğer sayfaya hiç olmasa bir defa baksanız göreceksiniz bu sualın cevabını. İnşallah bekleriz. Mutlaka, mutlaka. Niye yatmırsınız bak? Benim kimi? Akşamınız hayır. Salam. Akşamınız hayır. Yuyulduqca gözəlləşir saç rəngimi. Zaten sizinlə canlı yayımda qoymuşdum. Dedim, girməyəcəydim canlıya, amma sonra dedim, onsuz da kremlənəcəm, eləyəcəm. Qoyun qızlarımla elə canlını aça-aça kremlənim. Hər gün olduğu kimi bugün də Biobalansın məhsullarla kremlənəcəm. Deməli, bugün istifadə edəcəm Beauty Sleep gecə yatmamış önce kremimizi. Ondan sonra və gecə kremini və boyun dekolte kremini istifadə edəcəm. Bir yerdə istifadə edəyim. Eğer sizde de varsa sizde götürün istifadə edin bir yerde. Ve tabii ki bir balansın 11 manata ben bilen aldığım el kremini tapsam onu da vuracağım. Tapmasam otağımda da demek ki getirmedim. Gedim de vurarım. Ve bugün bu göz altını istifadə edeceğim. Şişkinliği ve qaralara göre vitamin C ile 23 manatı. Xeylaq neçə aylardır gedir, bunu istifadə edəcəm. Və dolğu serumunu. Danışaq. Qaynanam mənə birliyindən tanal və rumiyanı aldı. Super. Belə qaynanam yarsılıyorum. Öpürəm əllərindən, gözlərindən ki, gəlinə belə yaxşı baxır. Siz də ona yaxşı baxın. Tak, значит, deməli Beauty Sleep Serum Biobalansın ən sevdiyim təbii ki serumlardan profesional. Düzdür, Biobalansın başqa serumları da var, amma bu profesional seriyada VIP. Hal-hazırda həmin serumu istifadə edəcəyik. Təəssüf ki, Biobalansın məhsulları tez satıldığı üçün biz 1+1 eləyə bilmirik. Zaten məhsullar qalmır əldə. Sonra gözaltı vuracaq 23 manat olan hamısı Biobalansındır. Hmm.
Çok oldu biraz. Artık oldu. Bir yok. İfte atmayacağım ki. Vuracağım yüzüme. Əslində bunu, bu mən istifadə etdiyim qədəri 10 dəfə istifadə eləmək olar. Sadəcə ekrana baxa-baxa sıxdım. Yəni çox sıxıldı. Hey. Ne bir yox. Üstünə də ki dartılsın. Həm də qaş göz qapaqlarını dartır. Dərhal çox qəşəng effekt verir. Həm səhər, həm axşam istifadə edirəm. Bəli, gözəl olmaq üçün, yəni gözəl deyərkən təravətli baxımlı olmaq üçün əziyyət çəkmək lazımdır. Makiyajla bağlamaq yox. Sonra gecə kremi. Tak. Gündüz kremidir, bu gecə kremidir. Night krem, restorasiya üzü eləyən krem veya balansı. Qutarmaq bilmir, çox ekonomikdir və çox bərəkətlidir. Mən hətta fazlasını vururam, amma qutara bilmirəm. Hər səhər axşam istifadə edirəm. Mən də vurmuşum bu kremdən, superdir. Bugün 1 plus 1 nə edə bilərsiniz? Nə istəyirsiniz 1 plus 1 eləyim? 1 plus 1 yalnız birlindən eləyə bilərəm. Nə eləyim deyin. Doxuları istəyirsiniz yəni. 1 plus 1 20 manata 2 dənə doxu olacaq. Sonra boyun və dekolte üçün Biobalansın probiotik seriyasından boyun dekolte üçün boyun qırışlananda bilirsiniz ki, insan qoca görsənir, hətta yaşı azdırsa onun üçün, onu aradan qaldırmaq üçün biz boyun və dekolte nahiyəsinə Biobalansın probiotik seriyasından olan profesional seriya, hansı ki 87% qırışları boyun dekoltedə aradan qaldırır və qarşısını alır. O kremi istifadə edəcəyik. Və Biobalansın dolğu serumu. Çox gözəl məhsuldur. Ümumiyyətçi məhsullardır. Tərkibi tam təbiidir və heç bir qatqı tərkibində yoxdur. Tam hipoallergen və dermatoloji testdən keçib medallarını da alıb bütün dünya pəhpəhlə istifadə edir. Özünüzə zamanında yaxşı baxın. Mən sizə super screen məsələsini eləyəcəm indi. Deməli, Biobalans probiotik seriyasının hər hansı məhsulunu alan insan 3 gün ərzində bu screen eləyin hal-hazırda. Biobalans məhsullarını yalnız Çırağ Aptekindən bu 3 gün ərzində alacaqsınızsa bu kuponu əldə edəcəksiniz. Bu kuponla pulsuz konsultasiya və inəsiz bio qazanacaqsınız. Skrin eləyin. Yalnız Çırağ Aptekindən. Elədir skrini. Skrin eləyin və 3 gün ərzində Çırağ Aptekindən Biobalansın məhsullarını alan hər kəs alış-veriş edən hər kəs kupon əldə edəcək və bu kuponla inəsiz bio və
bu kuponla pulsuz konsultasiya gələ biləcək. İğnəsiz bio 30 manatdır. Normalda iğnəsiz bio 30 manat da əlavə, yəni 60 manat. Bu 60 manat əvəzi bu kuponu gətirsəz, həmin dediklərimi keçə bilərsiniz. Canlıya kim baxsa, yəni sonradan da skrin edib eyni məsləhətdən faydalana bilər. 3 gün aiddir. Deməli, bugün ayın neçəsidir? Bugün neçəsidir? Qızlar 24-dür. Gəlin, baxaq. 25-i, 26-sı və 27-si kim çırağa gedəcək, kuponu götürəcək. Bir balansı alış-veriş eləsə. Bu belə. Bu möcüzəm. Əgər özünüzə zamanında baxın, həqiqətən də bunu istifadə edən hər kəs bilir ki, necə gözəl bir məhsuldur. Bir də biabalansı unutmaq ki, qızlar gündən qoruyucu qışda da istifadə olunmalıdır. Yayda da və hər fəsildə 2 saatdan 1. Biabalansın normal gündən qoruyucusu var. Bir də var xüsusi ləkəli və səpkili üzlər üçün. Həm səpkiləri müalicə edir, həm gündən qoruyur, həm ləkələri rəngini açır, həm də gündən qoruyur. 2 saatdan bir istifadə edin ki, ləkə üzünüzə düşməsin və yaxud daha da qaralmasın və rəngi açılsın. Bunlar hansı çıraq aptekində satışda var. Sonra gəldik biz testis köp şiş. Belə şeylər də maraqlanırsınız. Köp olanda, şiş olanda, qədz olanda və s. nə eləyək? O zaman sinlon kapsullarını içəcəksiniz. 2 ay ərzində hər axşam yeməkdən öncə bir kapsul atsaz, o zaman köp şiş keçəndən sonra həm arıqlayasınız, həm zəifləyəsiniz, həm incə-mincə qız olasınız. Mütləq sınayın bunu. Möhtəşəmdir. Sinlon köp, köp, qaz, şişkinlik. Gəl balam bura. Bilirəm, fırlanırsam burada. Hə, Raul haqqında danışaq biraz. Deməli, Raul bir neçə gündür xəstələnmişdi. Temperaturu var idi. Niyə xəstələnmişdi? Normalda mənim vaxtım olmadığı üçün həm də mən xoşlamıram məktəb işlərinə çox qarışmaq, çox deyingən valideyn olmaq, müəllimə nəsə artıq söz demək mən xoşlamıram. Mən düşünürəm ki, müəllim ciddi məşğul olmalıdır uşaqlarla və bəzi uşaqlar o qədər tərbiyəsizdir ki, onlara söz, yəni valideyn belə qışqırır, özünü öldürür, yəni lazım olsa qaldıysa müəllimə neçə uşaqlara dözür və həmişə müəllimələr qınanır, amma mən heç vaxt müəlliməni qınamıram, qınamaram da, çünki mən zorla dözürəm, hələ bu dəhşət dərəcədə dəcəl uşaq olmursa, yəni, amma indi görün o evdə uşaqları, min dənə uşağı dözür, yəni mən o valideynənim, hansı ki həmişə müəllimin tərəfini tutur. Sağ olsun Raulun bütün müəllimələri. Neçə vaxtdır ki, 3 həftə ərzindədir, Raul eləyəmi, 3 həftə ərzində ki, uşaq nəsə böyrümdə, sağımda, solumda fırlanır ki, bəs mama bir uşaq var, bəs askıranda düz üstümə askırır, bütün uşaqların üstünə askırır. Deyirəm, Raul əlçək məndən, yəni mənə danışma elə şeyləri, uşaqsız, yəni bu normal ola bilər indi nəsə. Yəni təbii ki, çalışan fikir verməyim, qızışdırmayım ki, uşaqlar bir-birinə olmasın. Yəni uşaqdırlar, dalaşa da bilərlər, barışa da bilərlər, dünyanın sonu deyil. Nə isə bu uşaq ta ki, qızdırması olmayana qədər. 3 gecədə yatmadıq. Bu gecəni yatmışdıq, o birisi 3 gecəni yatmamışıq. Uşağın 40 dərəcə səndə bir temperaturu var. Ondan sonra təbii ki, ciddi suallar verdim ki, bu nə baş verir? Sən demə, oradakı uşaq 3 həftədir ki, 40 dərəcə ilə gəzir. Yəni, anası bezib uşağından, qısası deyək ki, anası, yəni, ana demək olarsa, bilirsiniz, hası analardandır, o sinəsini açıb rola qoyanlardandır. Yəni, çox belə tərbiyəsiz qadındır. Deməli, uşaq 5 ildir, həmin məktəbdə, yeni məktəbdə Raul oxuyur
Və mən 5 ildə birinci dəfə belə bir şey gördüm. Sonra Raul mənə dedi ki, bəs bu valideyn birinci ildir ki, bunlar bura gəlirlər. Birinci ildir ki, bura gəlirlər. Əvvəl yox idilər. Mən də deyirəm, axı bizdə belə bir şey olmuyor bugünə kimi. Neyse, araşdırdım, elədim. Doğrudan da bu müəllim də, ondan sonra məktəbin rəhbəri də hamı buna deyib ki, gətirmə də, müalicə elə uşağını, sonra gətirərsən. Bir dəfə yarımçıq bunu məktəbdən çıxardıblar ki, gəl apar, uşaq xəstədir. Medsestra da yoxladı, 40 dərəcə istiliklə idi. Öskürür, deməli burnunu belə silir, gedir uşaqların üstünə silir və s. Və bütün uşaqlar xəstələnməyə başlayıb və Raul da onların içində, hətta çox uşaqların hal-hazırda da məktəbə gəlmir, amma o xəstəsi yenə gəlirdi və onu yarımçıq 5-ci gün çıxartdılar, yəni valideynə zəng edib, belə ana mən görməmişəm uşağı 40 dərəcə və gətirir spravka ki, korona deyil uşaq. Korona deyilsə, xəstədirsə, niyə uşaq gəlməlidir? Raul, tüşkürüm hələlik. Niyə uşaq gəlməlidir, yəni məktəbə olsun, korona olmasın? Axırda soru sual eləyəndən sonra valideyn qrupuna həyatım boyu ilk dəfə bu 5 ildə girirəm. Mamamda da valideyn qrupu, çünki mən işdə oluram çox vaxtı və ümumiyyətcə boş olmuram ki, cavablayım mamam sağ olsun. Allah hamıya belə nənə belə ana arzulayıram. Deməli, qrupa girdim özüm, gecə 4:00-dır. Yazdım ki, ürək sözlərimi yazdım. İşte bu ne demekti? Bu ne terbiyesizlikti? Bu ne demekti ki, yani hasta uşağı plus uşağı hamın üstüne öskürür ve plus uşağı öğrendi ki, soruşada denen ki, alergiyan var. Yani alergiyada temperatur ne demekti, o ne demek, bu ne demekti? Yani ben böyle şey görmemişim. Yani açığı ki, bize karşı hiç kim, hiçbir valideyn uşağına karşı bunu elədiyini, bu işkenceni elədiyini görmemişim. Ve problem odur ki, həmin kadın bizim sen deme, bu qrupu idarə eləyəndir. Yəni bu özü özünü seçib, yəni valideynlərin, yəni qrupunun idarəçisi, yəni bu hamımızın güya üstündədir hələ. Bütün valideynlər də, müəllimlər də, işçilər də hamı bundan çəkinir. Niyə çəkinir? Deyim sizə. Ona görə ki, yox, yiyəsizdir hamı və ondan qorxur. Yox. Ona görə ki, onun o qədər uzun dili var ki, o qədər tərbiyəsizdir ki, həmin o valideynlər fağır adam olduğu üçün, yəni başa düşürlər ki, bununla söyüş meydanına çıxsa, o öz tərbiyəsizliyinlə, öz səviyyəsizliyinlə onları yəni məhv eləyəcək, tapdalayacaq. Bu təbii ki, burnu axır, nə gündədir, yəni ciyəri dağılır uşağın. Yazdım ki, oraya eğer sən uşağına yiyəlik eləyə bilmirsənsə, gətir biz eləyək, ya mən eləyirəm o uşağa yiyəlik ki, müalicə eləyək, verək sənə. Yazır ki, orada hamı yazır ki, qorxusundan heç kim yazmır sənə görə. Oxuyuram ki, hamı yazır, mən uşağımı həkimə aparacağım, sabah məktəbə gəlməyəcəm, mən uşağım ağrıyır, mən uşağım nəmlə. Hamıya bilirsiniz nə deyir? Deyir ki, Allah şəfanızı versin. Bizdə xəstə yoxdur. Belə smaylik vurur. Göz vuran. Allah hər kəsin şəfasını versin. Mənim uşağım məktəbsiz qala bilmir. Belə səviyyəsizlik, belə ucuzluq, belə anormallıq harda var? Hası, mən belə şey görməmişəm. Yəni, rəzil, rəsmən. Yəni, qadınlar həmin ona bir söz deyə bilmir. Təbii ki, qəşəng payını aldı. Yəni, mən o valideynlərdən deyiləm, mən bacarıram belələrini, yəni belə ilanların boğazını üzə-üzə, yəni bura qədər çatmışam. Üzə bilməsəm zaten evində oturardım. Evimdə oturardım, ifsiyon. Deməli, bu 3 həftə uşağa zülm eləyir. Deməli, birinci dəfə qovandan sonra bu uşağa səhərsi verir, hansısa güclü antibiotik mi, dərman mı göndərir bura. Uşaq yenə də öskürür, pis gündədir, amma istiliyi yox. Çünki yenə medsestraya göndərdilər məktəbdə. Məktəbin içində var medsestra. Uşaqda çıxmır temperatur, ona görə bu davam eləyir gəlməyə. Sən demə sonradan axı yenə başlayıb, bir gün verir antibiotik, vəsiyon. 5-ci gün yenə yarımçıq dərsdən anasına zəng vurub çağırıblar ki, gəl uşağımı apar, camaat uşa gəlmir. Bir dənə sənin uşağın gəlir.
Hə, ondan sonra, yəni mən o sözü yazandan sonra deyir ki, bizdə xəstə yoxdur. Bu nədir? Sizin hamınızın psixoloji probleminiz var, nə bilim nə. İ başladı hədə qorxu gəlməyə. Deməli, bunun oğlunun adı başqadır, soyadı. Bu isə güya, yəni bunun adı təsadüfən, yəni Paşayevdir və bu başlayır mənə deməkdən ki, bizlərdə, yəni özündən danışır. Özündən, yəni hədə qorxu insanlara belə gəlir. Yəni bu bunun təyəridir insanları qorxutmaq. Ona görə insanlar qorxur, belə eləyir. Bizdə Paşayevlərdə çoxlu psixoloq var istəsəz, yəni sizə deyərəm müraciət eləyərsiz. Dalınca da deyir ki, müəllim və yaxud bilmirəm, valideynlər hansısa yəqin deyib ki, bəs tanınmış adamdır o, yəni onu incitmə, o pis adam deyil, yəni biz onu 5 ildir tanıyırıq, lazım deyil ona elə sözlər yazmaq, əsas sənin psixoloji problemin var ki, sən 40 dərəcədə uşağı 3 həftədir məktəbə aparıb gətirirsən və başladı demək ki, bu ölkədə 2 tanınmış var və başladı dövlət insanların tay üstünü mən ad çəkməyəcəm. Çəkməyə ki, ancaq olardı mənim üçün, nə bilim, tanınmış, mən başqa tanımıram heç kimi bu ölkədə və s. Yəni, birbaşa onların adını çəkir. Yəni, güya ki, bu cəmaat bundan qorxacaq. Birincisi, kiminsə adını çəkib xədə qorxu gəlmək və sui-istifadə eləmək belə şeylərdən cinayət işidir. Təbii ki, mən vəkilimlə məsləhətləşdim ki, bu nə deməkdir, yəni, bu belə bir şey mümkündürmü? O dedi ki, cinayət işi düşür bu insana, əməlli başlı təzminat falan. Amma əgər bu, yəni əgər dayansa, sussa, yəni qadın da sonuçta bir şans ver, yəni eləmə hələ. Yox, görsən ki, özünü itirir. Yəni, yenə də ağzını Allah yolunda açır. O zaman, yəni bu məsələni həll eləyərik. Bu gün də məktəbdən sağ olsunlar, yuxarıdan məktəbdən, yəni özləri direktorlardan kimsə ya yaxud kimsə ad çəkməyəcəm zəng eləyib. Bu məsələni demişəm, sağ olsunlar, bu məsələ ilə maraqlanıblar, bu məsələ ilə ciddi maraqlanıb, hətta göndəriblər ki, əgər biz müəllimə deyəsən ki, yəni müəllim deyir ki, xəstədir uşaq, metsestra deyir ki, xəstədir, direktor deyir, bu uşaq xəstədir, valideyn deyir, xəstədir, bu ana dirənib ki, onda allergiyadır. Təkrar xüsusi testdən göndəriblər ki, bu allergiya olan testları verinən görək nə çıxır, ondan sonra uşağı gətirə bilərsən məktəbə. Bu, yəni ərinmədən ağzına gələni yazır, qrupda ağzına gələni yazır. Hansısa qızlardan biri də, yəni bizim münasibətimiz 5 ildir, mənə göndərib. Çünki mən həmin qrupu bloka atdım və o idarə etdiyi üçün o qrupu ki, eşitməyim onun tərbiyəsiz və mənasız danışıqlarını. Valideyn mənə deyib ki, yəni bax, mən xahiş elədim ki, göndərin də, əgər orada nə yazılıb. O valideyni də başlayıb incitməyə hamısını ki, vəkilsiniz, nə bilim nəsiz, yəni çox həyasız, çox tərbiyəsiz, yəni biabırçı bir insandır. Uşağını da məktəbdən qovublar, həmin bax belə şeylərinə görə və o gəlib bizim məktəbə. Yəni, çox biabırçı. Yəni, sonra bir dənə valideyn orada yazıb ki, bu qədər valideynlə bir dənə də, yəni geri zəkalı valideyn yazıb ki, indi mənim uşağımın məsələ deyir. İstiliyi, yəni çox səviyyəsiz, bilinir ki, savadsız kimdirsə. Mənim uşağım zəifdirsə, immuniteti zəifdirsə, hər gün xəstələnirsə, mənim uşağım savadsız qalmalıdır ki, təbii ki, xəstə gəlməlidir məktəbə. İndi sənin yəni analığı edə bilmədiyinə görə sənin uşağın immunitetini bərpa edə bilmirsənsə, o zaman nədən bütün sinif xəstələnir? Sənin o virus, infeksiya daşıyıcı uşağına görə hamı savadsız qalmalıdır. Это она и была? Точно. Я, мне кажется, это кто другая. Хә, özü de yazırdı. Sonra belli ki iş veren adamdı. Başta demeye ki, hiç bilinmir kime deyirsiniz, ad çəkmirsiz falan. Başa düşdüm ki, bu profesional iş verendi yani. Hə, təbii ki, ona qoşulmamışam, amma yəni dərsini vermək lazımdır. Bütün məktəb də ayağa qalxıb, çünki bütün
Boş söhbət də müəllimə geri qaytarmalıdır. Valideynlər bir-birini incitmək düz deyil. Valideynlər bir-birini incitmir. Valideynlər susmamalıdır. Hasısa həyasız qarşılarında var deyə susmamalıdır. Yazıq müəllim 100 dəfə deyib. Ona görə də 3 dəfə çıxardıblar. Uşağa məktəbin qapısında antibiotik udurub, içəri buraxır. Artıq məktəbə girəndə uşağın 2-ci dəfə istiliyi yox idi. Neyinə məlidir müəllimə? Müəllimə 3 dəfə qovdurub onu. 3 dəfə müəllimənin belə gözünün odunu alıb bu tərbiyəsiz, bu yiyəsiz kimdirsə, mən bilmirəm. Amma axır ki, yəni bütün uşaqları xəstələndirib, özdə ağciyər tutulur. Uşağa iynə dərmanı vururuq. Hal-hazırda da sabah axırıncını vuracam, yazıq uşaq. Hal-hazırda istiliyi yoxdur. Mən bilən, Raul, get gətir termometri, baxaq varmı? Termometr. Termometr da, yəni temperaturu izləyirəm. Uşağın, yəni mənim uşaq immuniteti o qədər güclüdür ki, uşaq ümumiyyətcə xəstələnmir. Ümumiyyətcə xəstəliklə bağlı bu uşaq bir gün məktəbi buraxmayıb. Bu uşağa gərək nətər o mikrobu gətirib elə ağzına belə sürtəsən ki, burnuna, qanına vurasan ki, bu uşaq xəstələnsin və bu dərəcədə. Bu mümkün deyil, qaydarsın, xəstələnsin. Bəlli ki, keçib. Və deyir ki, valideyn deyir ki, 40 dərəcəsi var. Mən uşağı məktəbsiz qala bilmir. Plus idmana da aparır. İndi görün, neçə dənə uşağı bu nankor, şərəfsiz xəstələndirib. Cəmaat pullarını bu dəqiqə dərman dürmana töküb və uşağının sağlığından qalıb və hətta ölümcül ola bilər. Bu bilirsiniz ki, belə bir bu dəqiqə xəstəliklər, yəni öz ciliz uşağına görə, yəni öz qoruyub saxlaya bilmədiyi uşağına görə başqa uşaqlarının həyatını riskə salmaq bu hansı qanunda yazılıb? Bir də ki, mən istəmirəm ki, mənim uşağımın qrupunu sinəsini rula qoyub reklam eləyən administrator, yəni admin, mən bunu istəmirəm, mən bunu bildirdim. Mən nə ilə müəllimə icazə vermərəm, mənim uşağımın olsun, nə də timbolə valideynlər qrupunu idarə eləyən bir kəs hansı ki, sinəsini lüt şəkildə qoyub rolun üstünə və o həmin şeyi profilə qoyub. WhatsApp profili. Yəni, bu nə dərəcədə düzgündür? Mən bilmirəm. Müəllimlərindən Raulun çox razıyam. Allah hamınızdan razı olsun. Mən həqiqətən Raulun hər bir müəlliminə buradan çox-çox hörmət edirəm. Çox istəyirəm. Qızıldılar mənim üçün. Brilliant. Qızıl, qızıl, qızıl. Vsyo. Yəni, mən heç vaxt məktəbə qarışmaram. Heç, yəni, şeylərə, mən ancaq o birisi tərəflərinə qarışaram. Almaq lazımdır nəsə, belə şeylərə. Amma başqa bir müəllim nə dedi? Mən hətta müəllimə həmişə deyirəm ki, Raulla biraz ciddi oluyla. Yəni, Raulun üzünə gülməyin. Raulu, yəni, hi-hi-xaxa pişiyimlə can-can birdən tükün düşər valideynə şikayət elə. Xeyr, heç o mənə şikayət eləsə, Raul bilir ki, mən onu qulaq asmayacağım. Yəni, qızlar, uşaqları temperaturla məktəbə qoymaq və başqa uşaqları riska altına salmaq bu böyük bir birincisi günahdır. Bu düzgün bir şey deyil, bu rəzillikdir, bu biabırçılıqdır. Az deyil məktəbi xəstələndirib, plus idmana göndərir uşağı 40 dərəcə temperaturla antibiotik içəcə. Bir uşağı necə idmana göndərə bilərsən, özdə arıq ayaq üstə ölən biridir. Niyə axı? Niyə axı? Bu uşaq yazıq deyil mi? Ayaq üstə sirkələnir. Baxım, düşürmü? Hə, 36-5-dir, da? Nuka, etə köhnəsidir. Allah, bir də ölüç. Yəni, iynə vurmasan, sağalda bilmirdim. Mən neyim? Aminastili çizdirdim uşağa. Cinkdir, bu da aminastili çizdirdim. Sonra bir dəqiqə göstərəcəm. Bitok da, balam, bvon tam napisana, bitok. Vitiksol verirəm. Bu yatan, yatmaq üçün. Bir də onu ver. Vitiksol heç hal-hazırda əsas vitamin. O birisi, balam, tam jə bitok napisana, çitay. Nurofen vermişəm.
Abi, Nurafen'i ver. Bir tok vermişim damcı B grubuna. Ancak uşağından bezen ona belə edə bilər. Ay sağ olun. Bir de yazır ki 40 dereceyle uşaq ayağı üstü qala bilər ki 40 derece uşaq halı heç olmaz. Mənim uşağım 40 dereceyle 3 gündə evdə fırlanır. Və qayet məktəbə göndərmək istəsəm göndərə bilərdim. Yəni 40 dereceyle ayağı üstü yeriyir uşaq. Savadsızlıq. Mukaltin, Nurafen'de de var. İndi müəlliməni polisə verirlər. Mən şeyə qəbul eləmirəm müəlliməni polisə. Düzdür, indi mən demirəm çəkişlə başını yarsın. Mən həmin insan çəkişlə özünü əzərəm. O heç Allah eləməsin. Amma düzdür, bizim məktəbdə elə şeylər yoxdur. Amma yenə də, əgər insan müəllim bozardıysa uşağı, burada dünyanın sonu yoxdur. Məsəl üçün, ingilis müəlliməsi var. Raul deyir ki, mən gələn il ona getməyəcəm. Niyə getməyəcəm deyir. Çünki deyir, o qışqırır. Qışqırmalıdır da, örgənin qışqırmasın. Bizə mi qışqırmayıblar? Elə deyirlər ki, bəzən rəyləri oxuyuram, o bəzən uşaqlar mövzusunda. İnanın ki, uşağını döyən çırpan validən, ay, oy yazırlar. Yəni, elə bil ki, şeydə yaşayırıq, Amerikadır bura, İzraildir və hamı uşağını ovcunun, elə bil uşaq adamın üzünə tüprəndə, valideyn ona deməlidir, can, nə gözəl uşaqsan sən. O uşaqdan nə uşaq çıxmayacaq, nə oğul, nə qız, nə də timbulə dəyərli bir insan ölkəmiz üçün. Uşağı biraz... Belə lazımdır böyütmək ki, savaqda o qədrinizi bilsin və ən azı yəni, həyatı dərk eləyə bilsin. Çünki savaq qarşısına çıxan insanlar onu pişiyim eləməyəcək. Hamısı atmaq istəyəcək, hamısı aldatmaq istəyəcək, hamısı şiddət görsətmək istəyəcək və başqa-başqa şeylər. Biz belə bir dünyada vot, last boğazına vururuq ki, yaxın. Bax, belə vururuq. Ay, elə mənə bax, mənə... Sırazı boğazı kəsir. Last. Bir de iğnəvi ver baxım adına. Last. Boğazına. Yəni uşağı bütün dərmənləmişəm. Krugavoy 4 günə istiliyi düşür. Nurafen sirop vermişəm sonra əlavə olaraq. Ondan sonra lidokainla qarışdırmışam bu iğnəni. Çünki ağrılı iğnədir. Deyəcəm. Asistan 10%-da. 3 milli asistan. Raul, ya poçitala. Asistan iğnənin adı asistan. Asistan iğnə lidokainla qarışdırdım ki, ağrı olmasın. Çünki ağrılı iğnədir. Böyüklər də vura bilər, uşaqlar da vura bilər. 10 gün vursanız zaten həmin əlamətdən heç bir şey qalmayacaq. Raul, asistan. Hə, mən uşağa 4 gün vurdum. Raul, get otağa. Get otağa. Get. 4 gün vurdum, biri qaldı. 5-ni də daimgildə qaldı. Onlarda da xəstəsi var, onlar vurar. 4-ünü uşağa vurdum, sabahda 1-ini vuracağım. Всё. 10 günə qədər vurmaq olar yani. Pis insanları pisləmək lazımdır da. Bax, siz də pis adamsınız ki, burada o boyda yaxşı şeyləri qoyub. Pislik görürsünüz. Valideynlərdən müəllimə qorxmamalıdır. Uşaqlardan qorxmamalıdır. Elə şey mi olar? Ona görə də xəstə uşaqları qəti qadağandı məktəbə aparmaq. Qəti qadağandı, ən az uşağından kimsə bezibsə, eybi yox gətirsin, biz baxaq ona. Biz nə lazımdır elə, biz müalicəsini eləyək. Ayıbdır, vallax, belə şey yoxdur. Niyə acılardız Raulu? Çünki Raul ıq eləyirdi, dedim ki, orada elə. Raulu xəstələnib deyə görmüşəm. Allah kömək olsun balaca. Ay, sağ olun. Uşaqlar arasında yayılıb dəyişət. Bəli,
ermənilər yayır ona görə. Gör necə səviyyəsiz olasan ki, bütün meytə bağlı ta ki mənim uşağın xəstələnə qədər, mən susu, mən bilmirdim çox da, fikir vermirdim bunu dedi. Raul xəstələndi, ən sonda Raul xəstələndi, sən deyilmi? Bütün sinifi xəstələndirib və hələ də gəlir meytə. Müəllim belə dərman içir, asistent, direktor, hamı dərman içir xəstələnməsin deyə, çünki hardan gəlir mənbə? Dəqiq bilmirlər. Mənbə sən deyilmi, qapının ağzında məktəbdə hər dəfə verirmiş, antibiotik salırmış içəri. Yazıq körpəni. Deməli, Berlin mağazinına keçdik. Berlin mağazinində gəlin bel eləyəyin. Duhiları, deməli, davayçı skrin eləyin. 1 plus 1, böyünü alan, bir dənə böyünü alan, bir dənə də hədiyə üstündə. Давайте. Müəllimə deyirsən, xəstə də deyir, gətir, ola bilməz elə bir şey. Ola bilməz, bizim müəllimə elə şey deyə bilməz, bizim məktəbdə elə şey yoxdur. Üç yaşı var, dörd gün 40 qızdırma var. O zaman siz onu qızdar. Deməli, belə deyim. Qızdırma bilirsiniz ki, yaxşı bir şey deyil. Və deyirəm sizə, qızdırmanı mütləq salmaq lazımdır. Əgər görsəz ki, məsələn, uşaq var ki, bir də görsən, 40-dan da yuxarı qalxır istiliyi. O zaman buz kimi suyun altına salacaqsınız. Birdən indi gecədir. Skoraydı, məsəl üçün gecikdi indi. Ya nəsə oldu, zəng eləyə bilmədiniz. Əgər 40-dan yuxarı Allah eləməsin və yaxud artıq uşağı əsməcə basıbsa, o zaman bütövlüklə 1 dəqiqə, 2 dəqiqəliyinə buz kimi vannaya ya tazik hazırlayın belə tazik. Buz kimi vannaya bütün bədənini salın. Dərhal salacaq. Çünki qızdırma uşaq üçün, yəni yəni yaxşı bitməyə də bilər. Əgər 40-ı keçsə heç danışmıram. Birbaşa buz kimi suyun içinə salmalısınız, buz kimi suya dərhal temperaturunu sındırmalısınız, dərhal çökəcək. Sonra ikinci variant, əgər 40 dərəcədirsə, hər gün ya gündə 2 dəfə qalın corabı götürürsünüz, uksus sirkədə isladırsınız, geyindirirsiniz ayaqlarına. Geyindiriş səyaqlarına üstündən də salafan bağlayırsınız ki, hər yer batmasın, yəni uksus. Bir yarım saat saxlayandan sonra çıxardırsınız, o da istiliyin qarşısını alır. Sudurqa ola bilər 40-dan yuxarı, bəli, Allah eləməsin, ekstreni halda özünüzü itirməyin. İtirmək olmaz qəti, birbaşa buz kimi suya salırsınız, bir dəqiqə vaxt qoyuram, istiliyi bitəcək. Qəti olmaz, qəti. Buz kimi sömən Raul balacaydı, bir yaşında nəsə soyuqlamışdı, qış idi deyəsən pəncərədən, soyuq vurmuşdu, nəsə belə bir şey olmuşdu. Sudurqa qusurdu, nəsə olurdu, gördü, uşaq yanırdı, yəni bir dəqiqəliyində buz kimi suya saldım, çıxardım, vəsə. Amma uşaq çox böyük təhlükə gözləyirdi, yəni. Qəti qızdırma, hər şeyi müalicə etmək kolay, amma qızdırma problemdir. Toxunun qiyməti 20 manatdır. 20 manatı birini alırsınız, biri də üstündə hədiyə. Bu, böyüyüdür. Bu isə 9 manat deyəsin, 9 manat neçə qəpiydir. Bunun birini alırsınız, yox, bunun ikisini alırsınız, deyəsin, biri hədiyə, ya 1 plus 1-dir. Hal-hazırda dedilər, başım qarışdı. Deyəsin, bu, yaxşı skrin eləyin. Sirkəni canına çəkmək istilikdən daha şeydir ki, önəmlidir. Canı əldən gedir istilikdən, sirkələ bir şey olmaz. Kim nə deyir? Mən maraqlı deyilə zaten. Mən əsas mən bildiyim.
düz məlumatdır və mən bunu bilirəm. Bunlar Berlin mağazinlərin bütün filiallarında var qızlar. İstədiyiniz filiala gedib 1 plus 1 aksiya ilə yararlana bilərsiniz. Bax, nə qədər ki aksiya var, sevgililər günü gəlir. Gedin alın, qoyun qırağa. Ya naskı Berlin'dan ya da ki bunu. Çok güzellikler var. Həddindən artıq güzel. Həddindən artıq. Mən kızları bilirəm, çox istifadə edirlər, sağ olsunlar. Orada da gedəndə Douglas məhsullarına baxın. Kızları o tuşma falan, orada baxarsınız. Tuş, super tuşlardır. Allah razı olsun ki, belə şeyler istisal edib gətirirlər. Berlin mağazası möhtəşəmdir. Sonra Berlin mağazinində gətirmişəm. İnşallah nənə də biraz xəstələnən kimi də, amma oca yaxşıdır. Çünki mənim əlimdə o xəstələnə bilməz. Evdəkiləri xəstələnmişdi daim oğlu. Biraz keçirdi, amma bu yüzdəyə vurmuşam, yaxşıdır oca. Berlin'a gedəndə mütləq şəkildə bu maskaları 2 manat, 3 manat arası bu maskaları istifadə edin. Superdir. Üzdə bir dənə qara nöqtə qoymur, bir dənə nöqtə qoymur, bir dənə səpki qoymur bu maskalar. Xanımlar və bəylər üçün də var. Dodaq ətrafı, göz ətrafı, göylər, şişlər üçün maska. Bu maskalara mütləq edəndə baxın. Mütləq tavşırığımdır. 2-3 manatdadılar. Var başqa maskalarda. Sabah da başqalarını göstərəcəm. Ay, krasavets. Qaş üçün karandaş superdir. Bəli, ucuz, keyfiyyəti və super. Bundan gözəli nə ola bilər? Bəli, bəzi mundarlara görə hədiyə olmayacaq, düzdür. Mən keçi kremi zakaz verdim, getirdiler. Çox təşəkkür edirəm, super. Mağazin haradadır? Mən etikləyirəm hər gün mağazinə. Girərsiz səhifəsində baxarsız haradadır. Berlin mağazinləri çoxdur. Ətrinin adını, yəni skrin eləyin, gedəndə görəcəksiniz. Douglas tonalinesini vurdum, superdir. Douglas'ın tonalineları möhtəşəmdir, qızlar. Çıxanda story'ə baxın. Story'da Berlin'dan hətta qəşəy bir gün yediyim yemək, yəni evdə hazırladığımız yemək Berlin'dan idi. Berlin'in həmin o satılan məhsullardan hazırlamışdıq. Mütləq baxarsınız. Çox dadlı idi. Siz də Berlin'dan tuşon kanalın və makaronu paflotski hazırlayın. Sonra münasib qiymətə bax bu duxunu. Quru duxudu. Sumkada, maşında gəzdirə bilərsiniz. Superdir. Oh, ətri vəbşi, bayılıram. Yavaş-yavaş məhsulları görsədəcəm sizə, narahat olmayın. Gedəndə baxarsınız, üsülən, make-up silən, makiyaj ürünlərinə Douglas'ın superdılar. Mən çox bəyənirəm. Skrin elədiniz çox güman ki. Çox qəşəyikləri var. Çox gözəl. Amma mənim mamam bunu xoşluyur. Həqiqətən super. Şirin kimi hissi var bu sirin rənginin. Bunun isə belə dəniz Kenzo'nun hissini oxşuyur. O Kenzo olur. Kenzo. Prəm natural o Kenzo'nun illəri olur. Aynən odur. Mən çox xoşdum. Dəniz kimi, sveji aromat. Əsəl o uca isti gəlir. Da, kış rənglər, uca, kış duxlar uca getdi. Aşıq bloka attım məncə. O, hasını deyirsiniz, masaj eləyənə mi, yoxsa başqasını? Nə günə qalmışıq. Əhmədlidə də var, bəli.
Kızlar gezmeye yani 27'sinden 31'ine kimi olmayacağım. Ona göre ne işiniz varsa 27'sine kimi gördürün. Kırmızı sarı da hamsı süperdi kızlar. Kırmızı sarı da prosta bomba. Bu duhlar super. Biri çamadan hazırlayın. Qoyunura həmiş istifadə edin. Super deyilsin. Mən əminim ki siz qonaq geçsəz soruşacaqlar sizdən. Masaj eləyən qolları qırsın Sevinç xan. Qırılsın Sevinç xan yazıb. Keçi kremini aldıq. Çox superdi bəli. Keçi kremi çırağı aptekında satışda var. Az qalıb. 3-4 dənə qalıb. Berlin kızlar tuş balaca tuş artık 3 manatdı. 3 əvvəl 2 manata endirimlə yeni ildəydi. İndi 3 manatdı ama yenə qalxmamış alın. Berlin mağazası superdi. Probeliyin yani başman içəcəksiz həm məhsulların həm mənim çünki superdi. Sonra səpkilərə görə həmişə deyirəm 2 manat neçə qəpiyə alın arif alın için səpkilərə əlvida deyin. Amma sonradan sağlam qidalanın ki təkrar çıxmasın. Ancaq yatmamış öncə için lanarefa. Baxın, bu lanaref bütün aptekələrdə satışda var. Mən xoşluyuram bu məhsulu, çünki ucuzdur. Yəni bu preparatı. İnanırsınız, yəni içində yazılıb necə içmək lazımdır, çünki çox adam soruşur, nətər içməliyi? Nətər içməlisən, alanda biləcəksən. Bəzilərə deyir, bütün şüşəni içmək lazımdır. Burada yazılıb 5 damcı səhər və 5 damcı axşam. Amma mən məsləhət görürəm ki, ancaq axşamlar içəsiniz. Yalnız və yalnız axşamlar. Çünki səhər ehtiyacı yoxdur. Ancaq axşam içsəz, bəsdir. Bir də təkrarlamayacağım. Ay yox. Ha, ancaq axşamlar için 20 damcı. Ancaq axşamlar. Tamam mı? Yirmi damcı yatmamış önce için so. Lanarif. Her gece yatmamış önce 20 damcı. İfsi olacaqsa seksi görülü. 2 mart neçə qəpiydi. Bunu istifadə edəndən sonra biləcəksiniz Elina xanım. Nəyisə görsədən də düzdü deyir, yoxsa yalandan deyir. 2 mart neçə qəpiydi. Bunu prosta için də, prosta için görün nətər olur. Amma bu xahiş edin, bu azlı bağlı sağlam qidalanın. Hər şeyin dərdini demişəm səhifədə. Tez-tez eyni sualları verirsiniz. Yoruluram. Baxın, sizə evdə kimsə üçüncü dəfə eyni sualı verəndə az qalırsınız. Akula kimi onu yeyib, uduf bitirəsiniz. İndi görün, mən neçə milyon adama dözürəm. Mən başım keçə bilmirəm evdə, bilmirəm işdə, bilmirəm çöldə, cəmaata dözüm. Bilmirəm belə, yəni adamam, insanam sonuçta mən. Ona görə mən əsəbləşirəm ki, səhifədə ölümdən başqa hər şey çarə var. Başqaları kimi marafon eləyib, pullu səhifə, pullu canlı eləmirəm. Onda oturub hamınız bir-bir canlılara əzbər oxuyardınız. 5 manatınız cəmicə çıxsa, 55 dəfə bu səhifəni əzbər bilərsiniz. Amma pulsuz olduğu üçün nə vicdiniz, Elnarə xanım, aşırıya təmizdir. Mən axotum yoxdur baxmağa, gedim onu yorum o deyər. Özü yəni adamı o deyirlər əl uzananda qolunu qopartmayın. Siz günahkar ki mən əsəbləşirəm, əsəbi oluram. Siz günahkar. Siz söz dedizdirirsiniz özünüzə.
Bir sualın ki cevabı story'də var məsəl üçün, amma siz storylərə baxmırsınız. Nədən story'ə yarım milyon insandan cəmi 50-60 mini baxır? Niyə hamınız baxmırsınız? Çünki təmbərsiz, sizə siz lazım deyilsiniz, mənə də dünəndən lazım deyil. Aha, yenə yeni suallar verilir. Başladılar. Alanda biləcəksən neçə yaşda? Mən indi oturum xırdalıyım bir yaşdan 100 yaşa kimi hansı neçə damcı içməlidir? Ой, мне сейчас плохо станет. Помоги, спаси меня, Господи. Mənim 25-çə gün burada otursaz, bütün qırarsız cəmatı Kalaşnikdan. Nə məsləhət verərsiniz? Səhifəyə baxmağı məsləhət verirəm. Sinlon 1 plus 1 heç vaxt olmayacaq. Çünki zaten bitmək üzrədir. Satışa çox sürətlə gedir və belə şeylərə ehtiyacı yoxdur. Mayəsi də həddindən artıq çox baxadı. Mən qorxuram ki, qalxacaq qiyməti. Prosta baxın, mən demirəm, mən göstərdiyim hər şeyi alın. Mən həmişə bunu qeyd edirəm, almayın. Sadəcə bilikli olun. Harasa gedəndə bir evə olur ki, insan qalır qarşısında, indi mən nə alım, nə edim, təcili lazımdır, məsəl üçün pul da yoxdur və yaxud pul var, fərqi yoxdur. Nə dəqiq alım ki, yəni birdən alaram, pis çıxar. Biləcək sən, İlhan bu toxunu demişdi, İlhan bu kremi demişdi, İlhan. Amma baxmayan insana mən ayrı-ayrı işlə deməyəcəm. Ayrı-ayrı istəyirsən, gələcəksən, yazılacaqsan konsultasiya, 30 manat ödəyəcəksən və səhifədə olan eyni şeyləri heç bir artıqlamasız. Deyəcəm, belə konsultasiyadır, qutardı, getdi. Ya başını işlədir, pulsuz faydalanasın, ya da pulunu verəcəksin, ya başını işlədəcəksin, ya da cibini işlədəcəksin. İkisindən birini, indi seç hansını istəyirsən yormaq, beynini yoxsa cibini. Çünki eyni şeyləri mən demişəm. Mən sizin dediyinizi kəpəyə görə limon etdim. Super də təşəkkür edirəm. Demişəm, da hər şey demişəm. Bir dənə ölümə çarə bilmirəm. Heç kim bilmir, əstağfurullah. Yəni ondan başqa hər şey demişəm. Tay, sən baxmırsansa, o, oca sənin yəni, kefin belə istəyir. Kefin istəyirsə, pajalsıdır. Hazırda effekt var, yoxsa canlı beləsiz? Effekti yoxdur, çox sağ olun, təşəkkür edirəm. Effekt olanda yuxarıda yazılır. Bugün effektsiz girmişəm, çox zamanki kimi. Bəzən keyfimə düşəndə effekt edirəm, amma effekti ehtiyac yox. Üzümdə də makiyaj yox, kiprimdə Berlin'in 9 mat olan tuşu var. Botoksu eləyirlər göstəriş olanda, yaş önəmli deyil. Səhifədə var arıqlama, hər şey var. Məcbur baxacaqsınız. Sonra qızlar uşaqlara mukaltin verə bilərsiniz xəstələnəndə başlayan kimi. Mukaltin. Hər şeyi almış evə, dəli olmuşdum. Mənim yoldaşma da malicə yazmışsınız dərisinə görə xeyir edir. Çox sağ olun, siz sağ olun.
Sinlon artıq 2 ay qəbul etdim. Çox gözəl təsir etdi. Allah razı ol, qalsın sizdən. Sizdən də Allah şəfa versin. O effektlər sizi gözəlləşdirmir. Belə daha gözəlsin. Çox sağ ol. Bığlı qız üçün darıxmışıq. Gələcək o da. Mən verirəm bu kalçin superdir. Ну, конечно. Mən вообще tədbiri öncədən görürəm. D vitamini, aminostilini, bunları mən xəstələnməmiş öncə hamısını həll eləyirəm. Ona görə bizdə uşaq Allah eləməsin, hamının uşağını saxlasın. Yəni, uşaq ümumiyyətcə xəstələmir. Ümumiyyətcə, yəni ömründə 2 dəfə olub, bu 2-ci deyə yox bilmirəm. Yəni, uşaq xəstələmir. Uşağı o qədər burnunu silib, deməli deyir, mama deyir, müəllim məcbur elf maska taxmağı özçürür. Hər dəfə askıranda maskanı açır, yəni 5 dəqiqədən bir asxırıb, bütün tüpürcəyi deyir ağzımızdadır məktəbin. Yəni, öz də üzünə qarşı, öz də burnunu silir, gəlir, belə silir hər yerinə. Mən uşağı tapşırmışam, heç kimi vurmaq, döymək olmaz. Mama deyir, mən bir dəfə əlini itiyəliydim, dedim eləmə, 2 dəfə, 3 dəfə, uşa mənim deyir, sifətimə yaxmaq istəyəndə necə ki, hamının yaxırdı. Mən itələdim ki, belə niyə eləyirsə, yəni o bilir ki, mən icazə vermirəm şiddət, yəni başqa uşaqlara görə. Hələ bunu qırğın eləyirdi ki, vurur falan, vurmur, Raul elə uşaq olmuyor. Sadəcə burnunun çəkib, anası yəqin öyrədib, yəni üstünə silir. Artıq üçüncüdə uşaq deyəndə ki, eləmə, əlini tutur ki, eləmə, yəni uca üçüncüdə sifətinə silmək istəyəndə uşağı itəliyib. Yazıq uşaq. Qoymuram məktəbə, getmir. Qoymuram zaten. Ta ki, istiliyi tamamlayana qədər istiliyi ola-ola zaten artıq istiliyi yoxdur. Bugün ucə axşam düzəlib. Sabah da qoymayacam. Sabah da istiliyi olmasa, onu da göndərəcəm. Burnuza da axmır ucə. Ən gözəl uşaq üçün D vitamini təbii ki, burada var mı? Yoxsa o bir sataqdadır. Yəni, hələ də siz bilmirsinizsə, yəni əlim üzümdə qalıb. Yəqin ki, siz bizim səhifəni heç izləmirsiniz və bugün birinci dəfə girmişsiniz. Defans vitaminidir. Ən gözəl D vitamini. İndi çalışacağım, görsədim sizə həmin D vitaminini. Nənə çünki görsədir. Bax, bu. Defans çırağ aptekində var. Səni gün sabah emporiuma çağıracaqlar, pul verəcəklər. Pul versinlər mi? Sən reklam eləyəsin, sənə çoxlu pul verəcəklər, biz sandıq. Mənə də verərsən mi? Deyirlər, 1000 manat verəcəyik. Səni gün sabah emporiuma çağıracaqlar, pul verəcəklər. Pul versinlər mi? Sən reklam eləyəsin, sənə çoxlu pul verəcəklər, biz sandıq. Mənə də verərsən mi? Deyirlər, 1000 manat verəcəyik. Səni büyük tank. Elə mi? Elə eləyirsən. Gözdə. Vitamin D-dir. Dedən defans. Defans. Nənə? Defans. İçin sağlam olun. İçin sağlam. Elə mi? Elə eləyirsən. Gözdə. Vitamin D-dir. Dedən defans. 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 Qızlar, necəsiz? Sizin istəyiniz nəsin üçün aksiyalar edirəm. Cəmi 3 gün davam edəcək. Deməli, çizqa, maska, iynəsiz bio, baxım, peeling, konsultasiya, plus dermalin bir maskası edə. Qızlar, necəsiz? Sizin istəyiniz nəsin üçün aksiyalar edirəm. Cəmi 3 gün davam edəcək. Deməli, çizqa, maska, iynəsiz bio, baxım, peeling, konsultasiya, plus dermalin bir maskası edə. Nənə bumerang çəkirdi, bumerang. Gülməkdən ölmüşdü, əsil bloger, nazlı qız.
Hə, yəni vaxtı-vaxtında D vitaminini vermək lazımdır. Vitaminləri vermək gözləməyin ki, xəstələnsin. Uşaqlara üstündə yazılan doza ilə vermək lazım uzun müddət. Belə qızlar, kim canlıya baxmayıb, canlıya təkrar baxsın. Hamınızı öpürəm, çox istəyirəm. Özünüzə yaxşı baxın. İnşallah hər şey çox yaxşı olacaq. 27-sindən 31-nə kimi olmayacam. Gələn kimi inşallah nənəni bizə gətirəcəm. Çoxlu maraqlı canlılar eləyərik. Öncəki paylaşımlara baxın. Bugün çox gözəl şəkil paylaşmışam sizin üçün. Onu çoxlu-çoxlu like edin, rəy bildirin. Səbki ilə bağlı bütün məlumatlar səhifədədir. Hamınızı öpürəm, çox istəyirəm. Gecəniz xeyirə qalsın. Forever mənim qızlarım.